Bu gün Azərbaycanda Od Çərşənbəsi qeyd olunur. Od Çərşənbəsi Novruz bayramı ərəfəsində keçirilən sayca 2-ci çərşənbədir. Od türkün ağlında düşüncəsində müqəddəslik rəmzi kimi yaşayaraq Bu günümüzə kimi gəlib çıxıb bu çərşənbə qədim insanların günəşə oda olan müqəddəs inamından irəli gəlir. Adətənəyə görə bu gün tonqal qalayıb alovun üzərindən tullanmaqla daxildə olan bütün çirkabı və azərbaycanlıları yandırırlar. Digər çərşənbələrdə olduğu kimi o çərşənbəsində də qazanlar qaynamalı, ocağın üstü boş olmamalıdır.